Rusiyanın Qazprom şirkətinin direktorlar şurası Azərbaycanda nümayəndəliyi açılması məsələsini təsdiqləyib. Bu barədə Interfaxa şirkətdən bildirilib. Qeyd edək ki, Qazprom 2000-ci ildən 2006-cı ilədək Azərbaycana qaz nəql edib. Lakin bundan sonra Şahdəniz yatağının işə düşməsi ilə əlaqədar nəql dayandırılıb. Azərbaycan təbii qaza olan tələbatını öz ödəməyə başlayıb. Hazırda Qazprom həm Azərbaycana qaz tədarükü, həm də birgə layihələri işləməkdə maraqlıdır. Azərbaycana qaz tədarükü ilə bağlı SOKAR-la danışıqlar aparılır. Eldar Tanrıverdiyev, Bəxtiyar Məmmədov, Azvision TV.